Hər vaxtınız xeyir olsun yoldaşlar. Hər birinizi salamlayıram. Mən Şamxal Sadıqlı. Cüvə Nəşriyyat kitabından 8-ci sinifə aid KSG 4-ün D variantına baxırıq. Bundan əvvəlki B variantını izah etmişdik. A ilə B variantı eynidir. Yəni B variantına baxıb A variantını işləyə bilərsiniz. C ilə də D variantı eynidir. D variantına baxıb C variantını işləyə bilərsiniz. Vaxt itirmədən başlayaq birinci suala. Birinci sualda bizə deyir ki, ABCD paralleqramdır. Şəklə əsasən x plus y-nin cəmini tapın. Paralleqramda demişdik ki, qarşı bucaqlar bərabərdir, bitişik bucaqların cəmi isə 180 dərəcə. Burada deməli yaza bilərsiniz 4y çıx 10. Qarşı bucaqlar da bir-birinə. Bərabər olacaq nəyə? 3y plus 20. Buradan həll edib y-in qiymətini tapıb, aparıb yerinə qoyursunuz. Yerinə qoyandan sonra bitişik bucaqların cəmini götürürsünüz. 180-ə bərabər edirsiniz və s. Amma daha tez bazar yolu, yəni bu qeyd etdiyim yolu da davam edib həllini tapa bilərsiniz. Daha tez bazar yolu bizdən onsuz nəyi soruşur? X plus y-in cəmi soruşmurmu? Biz nə demişdik? Bitişik bucaqların cəmi neçə dərəcə olur? 180 dərəcə. Deməli, onda 3x plus 10 üzərinə gəlsin 3y plus 20 bərabərdir 180. 10 və 20 sağa keçənə çıxma olur. 3x plus 3y bərabər 10, 20, 30 eləyir. 180, 30-un çıxanda 150. Hərəsindən 3 götürəndə 150-dirsə, hər birini bölərəm onda 3-ə. Bölürəm 3-ə. 3x-i 3-ə böləndə x, 3y-i 3-ə böləndə y, 150-ni 3-ə böləndə 50. Bizdə nəyi soruşurdu? X plus y-in cəmi. X plus y-in cəmi 7, 50. Nə x-i tapdı, nə də y-i. Yəni bu yolla da daha tez bazar cavabımızı tapmış olduq. Keçək növbəti suala. İkinci sualda bizə deyir ki, rombun tərəflərinin diaqonalları ilə əmələ gətirdiyi bucaqların fərqi 50 dərəcədir. Bu rombun iti bucağını tapın. Belə bir rombumuz var və diaqonallarını çəkək. Və qaydamızı xatırlayaq. Rombun diaqonalları bərabər bölünür və diaqonalları perpendikulyar kəsişir. Yəni 90 dərəcə altında kəsişirlər. Və bucaqları da neyinir? Yarıya bölür. Bizə deyir ki, rombun tərəfinin diaqonalları ilə əmələ gətirdiyi bucaqların fərqi 50. Məsələn, tutaq ki, bura bir A bucağı yazaq, burada bir B bucağı. Həmin bu A ilə B-nin fərqi nə qədərdir deyir? 50-dir. Yəni A çıxılsın B bərabərdir 50. Bu hissəyə fikir versək bir ad verək. Məsələn, A, B, tutaq ki, bura C. Bax, bu kiçik hissəyə baxın, bir nəyə verir bizə? Düz bucaqlı üçbucaq. Düz bucaqlı üçbucaqda da deməli 90 dərəcədirsə, digər bucaqlar, iti bucaqların da cəmi nəyi vermədi? 90 dərəcəni vermədi. Çünki ümumi üçbucağın, daxili bucaqların cəmi 180, 180-dən buradakı 90 çıxanda yerdə nə qalır? 90. Yəni A üzərinə gəlsin, B-nin də cəmi neçə etməlidir? 90 etməlidir. Tərəf-tərəfə toplayanda B-lər getdi. 2A bərabər oldu 50 üstə 90, 140-a, 142-yə böləndə A bərabər oldu 70. A-nın yerinə 70 qoyub B-ni tapa bilərik. B də onda bərabərdir. 70-dən 50-sini çıxanda 20 və yaxud da 90-dan 70-ini çıxanda 20. Və demişdik ki, deməli, rombun diaqonalları bucaqları yarıya bölürdü. Düzdürmü? Yəni, buradan bura 20-dirsə, burada 20-dir. 20, 20. İti bucaq nə qədər olur? 40. Və yaxud da deməli, buradan bura 70-dirsə, 70, 70. Kör bucaq nə qədər olur? 140. Bizdən də iti bucağı soruşurdu. İti bucaq oldu 40 dərəcə. İkinci sualda cavabımız oldu A variantı. Keçək növbəti suala. Üçüncü suala baxırıq. Perimetri 50 sm olan bərabəryanlı trapesiyanın diaqonalı iti bucağının tən bölənidir. Bu trapesiyanın böyük oturacağı 14 sm olarsa, kiçik oturacağını tapın. Bərabəryanlı bir trapesiya çəkirik. Yanlar bərabərdir. Və deyir ki, diaqonalı iti bucağını tən böləni. İti bucağı buradır və tən böləni oldu. Yəni, bura bir A bucağı olsa və yaxud da alfa olsa, burada alfa olacaq. Tən böləndir. Və paralellik əlamətinə görə, bax, burada da mavi rəngi ilə göstəririk. Alfadırsa bu hissə, yəni A-dırsa və yaxud da fərqi yoxdur. Deməli, çarpazında olan bucaq burada nə olmuş olacaq? Burada A olmuş olacaq.
və bərabər yanlı deməli trapesiyanın yan bucaqları da bir-birinə bərabərdir axı. Onda burada bizə nəyi verəcək? Burada bizə verəcək deməli 2A. A verdisə, deməli buradakı hissə, bax bu hissə, məsələn bax bura yazıram A, B, C. A, B, C üçbucağına baxın. Demək, A bucağı bizə nəyi verir? Bərabər yanlı üçbucaq. Bərabər yanlı üçbucağında yan tərəfləri bərabərdir. Yəni bir tərəfinə x desəm, digər tərəfdə x olacaq. Və bu özü də bərabər yanlı trapesiyadır axı. Yan tərəfləri də bərabər olduğuna görə burada x olmuş olacaq. Böyük oturacaq da, burada bir D yazdım. Böyük oturacaq da nə qədərdir? 14. Perimetr deyəndə bütün tərəflərin cəmi. AB x, BC x, CD x və AD də 14. Bunların cəmi bərabərdir neçəyə? 50. Onda 3x bərabərdir 50-dən 14 çıxanda 36. 36-ın 3 əvvəlində x bərabərdir 12. Kiçik oturacağını soruşur. Kiçik oturacaq da 12. Yanları soruşsaydı, yanlar da yenə 12 etmiş olardı. Üçüncü sualda cavabımız etdi A variantı. Keçək növbəti suala. Dördüncü suala baxırıq. Dördüncü sualda bizə deyir ki, diaqonalı 6 sm olan kvadratın tərəfi ikinci kvadratın diaqonalı olarsa, ikinci kvadratın perimetrini tap. Deməli, bir dənə kvadratımız var və diaqonalı nə qədərdir? Diaqonalı 6. Və kvadratın diaqonalı bucağı dedik ki, yarıya bölür. Kvadratın da bucaqları nə qədərdir? 90 dərəcə. Yarıya böldüyünə görə 90-ın yarısı 45, 45. Həm də bütün tərəfləri onsuz bərabərdir. Və bu bizə nəyi verir? Bura bir A, B, C yazır. A, B, C bizə nəyi verir? Düzbucaqlı üçbucaq. Yəni A-nın kvadratı üzərinə gəl A-nın kvadratı bərabərdir hipotenuzun kvadratının 6-nın kvadratı. 2A-nın kvadratı bərabər olur 36-ya. 36-nı 2-yə böləndə A-nın kvadratı bərabər olur 18-ə. A bərabər olur 9 vur 2 kimi yazarı. Deməli 3 köçdə 2. Həmin bu 3 köçdə 2 ikinci kvadratın, deməli ikinci belə bir kvadratımız da var. Bu kvadratın da deməli nə idi deyir? İkinci kvadratın diaqonalı olarsa. Yenə də bura tutaq ki, aynən yazmayaq. Məsələn, bura yazaq B. B olacaq. Və diaqonalı nə qədərdir? 3 köçdə 2. Yenə də biz düzbucaqlı üçbucaq qaydamıza görə olacaq. B-nin kvadratı üzərinə gəl B-nin kvadratı bərabərdir 3 köçdə 2-nin çöldən nəyi? Kvadratı. 2B-nin kvadratı bərabər olacaq 3-ün kvadratı 9 köçdə 2-nin kvadratı 2. 9 2-nin 18. 18 2-yə böləndə B-nin kvadratı bərabərdir 9. B də bərabər olacaq nəyə? 3-ə. Yəni növbəti ikinci kvadratın tərəfi nə qədərmiş? Tərəfi 3-müş. Və ya bucaqlar 45-dir axı. Dedi ki, bərabər yanlı düzbucaqlı üçbucaqda tərəflər adsa, tərəf adsa hipotenuz olur A köçdə 2. İndi bizdən nəyi soruşurdu? İkinci kvadratın perimetri tərəf 3-dür. Perimetrdə P bərabərdir 4 vur 3-ə. Cavabımız etdi 12 A variantı. Keçək növbəti suala. 5-ci suala baxırıq. ABC trapesiyada AB CD-yə bərabərdir. Deməli, AB CD-yə, yəni bu bərabər yanlı trapesiyadır. Bu o deməkdir ki, buradan bura olan bucaq, yəni bucaq A bərabərdir nəyə? Bucaq D-yə. Yadımızda qalsın. AC də AD-yə bərabərdir, şəkillərə göstərir. Bərabərdirsə, baxın burada, deməli C, A, D üçbucağına baxırıq. Bərabər yanlısa, yan bucaqlarda nə olmalıdır? Bərabər olmalıdır. Yəni, məsələn, C bucağına x olsa, D bucaqda nə olur? X olur. Üçbucağın da daxili bucaqların cəmi nə qədərdir? 180. Onda olacaq x üzərinə gəl x, üzərinə gəl 32 bərabərdir 180-ə. Onda 180-dən 32-sini çıxıb bölməli neçəyə? 2-yə. 2x bərabərdir 148 böləndə 2-yə 74. Yəni, buradakı bucaqlar olur nə qədər? X-ları siləm. 74 dərəcə və 74 dərəcə.
və bayaq da qeyd etdiyimiz kimi AB CD-yə bərabər olduğuna görə bu olur bərabər yanlı trapesiya. Bərabər yanlı trapesiyanın yan bucaqları bərabər. Yəni bucaqla bucaq D-yə bərabərdir. Bizdən də nəyi soruşur? BAC-in, yəni buradakı hissədir. Soruşur bizdən. Ümumi A bucaqda nə qədər olmalıdır? D-yə bərabər olduğuna görə 74 olmalı. Bunda 74-dən çıxarıq 32-si, 2, 4, yerdə qalar neçə? 42 dərəcə olmuş olar. 5-ci sualda alacağımız oldu A variantı. Keçək növbəti suala. 6-cı suala baxırıq. 6-cı sualda bizə deyir ki, düzbucaqlı trapesiyanın kör bucağı 135 dərəcə və oturacaqları 1/7 nisbətindədir. Bu trapesiyanın orta xətti 12 sm olarsa, kiçik yan tərəfini tapın. Deməli, bir dənə düzbucaqlı trapesiya çəkək. Çəkdik. Bizə nə deyir? Düzbucaqlı 90 dərəcəni qeyd etdik. Kör bucağı 135. Yəni buradan bura qədər olan hissə 135. Və paralellik əlamətinə görə bitişik bucaqların cəmi nə qədər olmalıdır? 180. 180-dən 135-in çıxanda buradakı bucaq nə qədər eləyir? 45 dərəcə etmiş olur. 1 bölünsün 7 nisbətində. Yəni tutaq ki, bura yazıram BC AD. BC 1x olsa, AD olacaq neçə x? 7x. Orta xətt nə idi? Orta xətt oturacaqların, yəni BC ilə AD-nin cəmin 2-yə böləndə, yəni 1x üzərinə gəlir 7x. Cəmin böləndə 2-yə bizdə orta xətt 12-ni vermiş olar. Onda olacaq 1, 7, 8, 2-yə böləndə 4x bərabərdir 12. 12-ni 4-ə böləndə x tapırıq 3. Onda BC 1 üçün 3-dür. AD də 7 vur 3-ə 21-dir. İndi nə soruşur bizdən? Kiçik yan tərəfini soruşur. Kiçik yan tərəfi də həmin bu AB tərəfidir. Buradan onda biz bir dənə hündürlük çəkərik. Baxın, buradan çəkirik. Hündürlüyü də bizə nə qədər verəcək? 90 dərəcə. Üst tərəf 3-dürsə, buradan bura olan hissə 3-dürsə, bu aşağıda neçəni verməlidir? 3. Ümumi 21-dir axı. 21-dən çıxanda 3-ün yerdə neçə qalır? 18 qalmış olur. Burada olur 18. Baxın, 135 dərəcə buradan 70-dir, düzdürmü? Hündürlük çəkdiyimizə görə burada 90 eləyir axı. 135-dən çıxanda 90-ın yerdə neçə qalır? 45 dərəcə. Burada deyilir 45. 45, 45. Bu artıq bizə nəyi verir? 45, 45 bu bizə verir, deməli, bərabər yanlı düzbucaqlı üçbucaq. Bərabər yanlı düzbucaq üçbucağında tərəfləri, yan tərəfləri nə olmuş olur? Bərabər olmuş olur. Onda həmin bu hissə, buradakı hissədə nə qədər olmuş olacaq? 18. Yəni elə AB edir neçə? 18. Kiçik yan tərəf etdi 18. Böyük yan tərəfi soruşsaydı 18, 18, 18 köşdə 2-yi götürə bilərdik. Hansı əlamətə görə? Düzbucaqlı üçbucağa görə. A kvadrat üstə A kvadrat. Çünki yan tərəflər bərabərdir. Bərabərlik bitən uzam. Kiçiyi soruşduğuna görə kiçik oldu 18. 6-cı sualda B variantı. Keçək növbəti suala. 7-ci suala baxırıq. 7-ci sualda bizə deyir. Trapesiyanın yan tərəfləri 3 və 5. Kiçik oturacağı isə 2 olarsa perimetrin ən böyük tam qiymətini tapın. Qayda kimi yadda saxlayaq ki, trapesiyada hər hansı bir tərəf digər 3 tərəfin cəmindən nə olmalıdır? Kiçik olmalıdır. Böyük tərəfə biz götürək. Tutaq ki, hər hansı bir A dəyişəni. Həmin bu A kiçik olmalıdır digər 3 tərəfdən 3, üzərinə gəl 5 və üzərinə gəl 2. Bundan kiçik olmalıdır. Onda A kiçik olmalıdır. 3 üstə 5, 8, o da 2, 10. Ondan kiçik. Perimetrin ən böyük qiyməti olması üçün ondan kiçik ən böyük A-nı neçə götürə bilərik? Onda ən böyük götürürük A-nı 9. Perimetr deyəndə isə bütün tərəflərin cəmi. 3, 5, 2, 10. O da 9. Cavabımız edir 19. D variantı 7-ci sualdır. Keçək növbəti 8-ci suala. 8-ci sualda bizə deyir ki, bərabər yanlı trapesiyanın diaqonalı iti bucağının tənböləndir və kör bucağını 1/2 nisbətində bölür. Bu trapesiyanın iti bucağını tapın. Bir dənə bərabər yanlı trapesiya çəkirik. Deməli, bu formada tutaq ki, oxşatdı.
və iti bucağına tən bölən. Yəni buradan bura olan bucaq x olsa, bu aşağıdakı bucaq da x olmuş olacaq. Tən böləndi, bucağı yarıya bölür. Və kör bucağı 1 bölünsün 2 nisbətində bölür. Və biz dedik ki, paralellik əlamətinə görə mavi rəngi ilə göstərir. Buradakı bucaq x olduğuna görə çarpazındakı bucaqda nə olmuş olur? X olmuş olur. Və bundan əlavədir. Kör bucaqda buradan olan hissədir axı. 1 bölünsün 2 nisbətində bölür. Bura onsuz 1x-dırsa, burada onda neçə yazmalıyıq? 2x yazmalıyıq. Yəni x elə 1x deməkdir. Və bizdən nə soruşur? Bizdən soruşur deməli. 2x, x. Baxın, bura indi baxırıq bərabər yanlı qaydasına görə. Bərabər yanlı trapesiyada yan bucaqlar bərabərdir axı. Bura 2x olduğuna görə, bax buradan bura olan hissə 2x olduğuna görə bu hissədə nə qədər olacaq? 2x olmuş olacaq. Və bura A, B, C yazım, tam aydın olsun. ABC üçbucağına baxın. Üçbucağın daxili bucaqlarının cəmi nə qədər olmalıdır? Üçbucağın daxili bucaqlarının cəmi deməli 180 dərəcə. Onda olacaq 2x, üzərinə gəlir 2x, üzərinə gəlir, bax buradakı tərsi x, ABC-yə baxır. Üzərinə gəlir x bərabərdir 180. Bu edər 5x, 180-ə 5-ə bölündə x bərabər olar 36 dərəcə. Və bizdən də iti bucağını soruşur. İti bucaq istəyir A bucağını götürək, istəyir C bucağın fərqi yoxdur. 2-ni vuranda 36-ya cavabımız edir 72 dərəcə. Və yaxud 36 toplasa yenə də 72-ni vermiş olacaq. 8-ci sualda cavabımız olur B variantı. 9-cu suala baxırıq. 9-cu sualda deyir ki, C nöqtəsi ucları AX, Y və B21-14 olan AB parçasının orta nöqtəsidir. D6-5 nöqtəsi AC parçasının orta nöqtəsi olarsa, x plus y-in cəmi soruşur bizdən. Bir dənə AB parçası çəkək. Buraya yazıram A, B. C bunların orta nöqtəsi. C yazdıq. D-də AC-nin orta nöqtəsi. Buraya yazıram D. A-nın koordinatları demək x, y. D-nin koordinatları 6, 5 və B-nin koordinatları 21, 14. Baxın, burada müxtəlif cür əvəz etməklə bir-bir C-ni tapıb, sonra aparıb yerinə qoymaqla hissə-hissədə yaza bilərsiniz. Və yaxud da necə deyək, əvəz etməklə də yazıb, yəni bir-bir hissə-hissə yazıb da gedib tapa bilərsiniz və yaxud da əvəz etməklə də yaza bilərsiniz. Mən isə başqa bir yolla deyəcəm, sizlər üçün də daha rahat olmuş olsun. Orta nöqtəsi nə deməkdir? Tən ortasını götürməkdir, düzdürmü? Və qaydamız necə idi? Qaydamızda x1 üstə x2-ni gəlib, bölürdü 2-yə, x-i tapırdı. Y1 üstə gəldi, y2-ni bölürdü 2-yə, y tapırdı. Düzdürmü? Bu x-i, bu y-i, bu x-i, bu da y. C-ni tapmaq üçün nə etməli? A-nı və B-ni x-lərini toplayıb 2-yə bölməliyik. Onda C-nin x-i nə olacaq? Deməli, A-nın x-i x, B-nin x-i isə 21 toplayıb nəyə bölməliyim? 2-yə. Və bir də, indi D-ni tapmalı deyiləm. D-nin x-ini də tapmaq üçün nə etməliyim? Bu səfər C ilə A-nı toplayıb. C x-i budur, düzdürmü? Bir də A-nın x-i. C-nin x-ini tapdıq da, düzdürmü? C-nin x-ini necə tapdıq? A ilə B-ni toplayıb 2-yə böləndə C-nin x-ini verdi mi? Verdi. İndi isə D-nin x-ini tapmaq üçün nə etməliyim? C ilə, yəni C-nin x-i ilə A-nın x-i, buradakı x-i toplayıb nə etməliyim? Bölməliyəm 2-yə. Və bu da bərabərdir neçəyə? D-nin x-ini 6-ya. Bu qədər saat. Və bu tənliyi həll edilir. Bölünsün ki, saat içində vurma olar. X plus 21 böl 2 üzərinə gəl x 6 üçün 12 edər. Hər tərəfini vuraram 2-yə, kəsirdən azad olsun deyə. 2-lər getdi. X plus 21 üstə gəl 2-ni x-ə vuranda 2x, 2-ni 12-yə vuranda 24. 3x bərabərdir 24-dən 21 çıxanda 3-ə. 3-ə böləndə x bərabərdir 1-ə. Bu ilə də bitdi. Keçək indi isə y-ni tapaq. C-nin y-ni tapmaq üçün etməliyik. A-nın y-i üzərinə gəlsin. B-nin y-i 14. Bölməliyəm nəyə? 2. Oldu mu C-nin y-i? D-nin y-ni tapmaq üçün etməliyəm. C-nin y-i onsuz hazır artıq burada yazmışdıq. C-nin y-i
Üzərinə gəlsin A-nın Y-i. Y bölməliyəm neçəyə? 2-yə. Və bu da bərabər olmalıdır D-nin Y-inə, yəni 5. Və burada da bölünsün 2-yə sağa keçəndə vurma olur. Üstü silək 1 saniyə. Vurma olur. 5 2 eləyir 10. Yəni Y üzərinə gəl 14 böl 2 üzərinə gəl Y bərabərdir. 5-i 2-yə vurduq 10. Hər tərəfini vurarıq 2-yə. Yenə də kəsrdən azad olmuş olsun. Y plus 14 üzərinə gəl 2-ni Y-ə vuranda 2Y bərabərdir 10-u 2-yə vuranda 20. 20-dən 14-ün çıxanda qalar deməli 6. 3Y bərabər olar 6-ya. 6-nı da 3-ə böləndə Y də bərabər olar 2-yə. Tez bazar həm Y tapdıq, həm də X-i tapdıq. Bizdən X plus Y soruşurdu. X-in yerinə 1, Y-in yerinə 2. 1 üstə 2. Cavabımız etdi 3. B variantı. Qeyd etdiyim kimi, hissə isə C-ni tapıb, sonra təkrar davam edib D-ni koordinatına uyğun tapardınız və ya C, M, K, A, B və s. hər hansı bir dəyişən verib, sonra əvəz etmə ilə də yaza bilərdiniz. Heç fərqi yoxdur. Keçək növbəti suala. 10-cu suala baxırıq. İti bucağı 60 dərəcə olan bərabəryanlı trapesiyanın qarşı tərəflərinin cəmi bərabərdir. Bu trapesiyanın kiçik oturacağı 8 sm olarsa, perimetri neçə santimetr olar? Bir dənə bərabər yanlı trapesiya çəkək. Yanlar bərabər. Və iti bucağını yazırıq. 60 dərəcə, 60 dərəcə. Kiçik oturacağım 8. Qarşı tərəflərində deyir ki, cəmi bərabər. Məsələn, tutaq ki, bura A yazsam, bura B, bura M yazsam, bura K. Yəni A üstə B bərabərdir M üstə gəl K. Bizə bunu demək istəyir. Qarşı tərəflərin cəmi bərabər deyəndə. Bu yadımızda qalsın. İndi nə edərik? Biz buradan hündürlük çəkərik. Bərabər yanlı olduğunu buradan çəksək. Hər biri bərabər düz bucaqlı üç bucağı verir. 60 buradırsa bura neçə olacaq? 30. 60 buradırsa bura nə qədər edəcək? 30. Buradan bura 8 olduğuna görə burada nə qədər edəcək? Düz bucaqlı kimi qarşı tərəflər bərabərdir 8. 30 dərəcə bucaq qarşısında düz bucaqlı üç bucağı nə qeyd etmiş? 30 dərəcə bucaq qarşısında duran katet hipotenuzun yarısıdır. Kəsirsiz olsun deyə mən hipotenuzda verərəm 2A-nı. Kəsirsiz daha rahat həll edək. 30 dərəcə bucaq qarşısında duran katetdə hipotenuzun yarısı. 2A-nın yarısı buradan bura qədər olan hissə olacaq A. Burada da eynən həmin qayda ilə. Bərabər yanlı olduğuna görə burada 2A olmalı. 30-un qarşısındakı da olur. Bunun yarısı 2A-nı 2-yə bölündə burada A. Və bayaq nə qeyd etmişdim? Qarşı tərəflərin cəmi bir-birinə bərabər. Qarşı tərəflərdə nə var? 2A, 2A. Bu edir 4A. Bərabərdir digər qarşı tərəflər. 8 üzərinə gəlsin. Nə görürük burada? 8 plus A plus A. Bu eləyir 2A. 4A-dan 2A çıxanda 2A bərabər olur 16-ya. 16-nı 2-yə böləndə A bərabərdir 8-ə. Aparıb yerinə qoyaq. 2 8-in bu tərəf eləyəcək 16. Burada da 2 8-in 16. A-ların yerini yazacaq 8. Ümumi böyük oturacaq 3 8-in 24. Yanlar deməli 16, 16. Kiçik oturacağı da bizə vermiş. Perimetr onda bərabərdir 24. Üzərinə gəl kiçik oturacaq 8. Üzərinə gəl yan tərəflər 16 və 16. 16, 16, 32, 8, 40. O da 24. Cavabımız edir 64 santimetr. 10-cu sualda cavab etdi 64 santimetr. Keçək növbəti suala. 11-ci suala baxırıq. İti bucağı 60 dərəcə olan bərabəryanlı trapesiyanın iti bucağının tən böləni yan tərəfi 5 santimetrlik və 12 santimetrlik hissələrə ayırır. Bu trapesiyanın kiçik oturacağı neçə santimetr? Yenə bərabəryanlı trapesiya çəkək. Deməli, bura 60 dərəcə. Və buradan deməli tən bölən çəkdik. Tən bölən bucağı yarıya bölür. 30 dərəcə bura, 30 dərəcə bura vurmuş olacaq.
5 santimetrlik və 12 santimetrlik hissələrə böldü. Qeyd edək, bura yazaq A, B, C, D, burada yazaq Y. İndi buradan bura 30-sa, deməli hansı üçbucağa baxırsınız? E, C, D-yə baxın. 30, 30, 60-dır. Bərabər yanlı idi axı. Yan bucaqlar bərabər olmalı. Burada 60 olacaq. 30, 60. Nə qədər eləyir bu? 90. Üçbucağın da daxili bucaqlarının cəmi 180-dir axı. Yəni üçbucağa baxırsınız C, D, Y. 180-dən 90-ın çıxanda yerdə qalır neçə? 90. Yəni bu bizə verir düzbucaqlı üçbucaq. Və sonra 30 dərəcə bucaq qarşısında duran katet hipotenuzun, yəni ED-nin nəyi olur? Yarısı. ED-nin ya nəyin yarısı 12 edər? 12-ni 2-yə vurarıq, bu edər 24. 12, bu da 5. 12 üstə 5 gəndə eləyir 17. Yəni ümumi 17. Sonra nə edərik? Sonra biz buradan bir hündürlük çəkərik ki, bunu bərabər üçbucağa bölərik. 30, 30, bucağı 60 dərəcə edir, düzdürmü? 90-dan çıxanda 60-ın burada qalır neçə? 30 qalır. 30 dərəcə bucaq qarşısında duran katet, məsələn bura M yazıram. M hipotenuzun, yəni 17-nin yarısı. 17-nin yarısı nə qədər eləyir? 8,5. Eynən burada da. 60 buradırsa, artıq buradan bura qədər olan hissə nə qədər eləyir? Bura edir 30 dərəcə. 30 dərəcə bucaq qarşısında duran katet hipotenuzun 5 və 12. Yəni 17-nin yarısı burada edir 8,5. Biz nə edərik? Deməli, qarşı tərəflər burada qırıq-qırıq xətt göstərdiyim, dalğalı xəttlər. Bunlar bir-birinə bərabərdir axı. Ümumi uzunluqdan, yəni 24-dən çıxaram buradakı 8,5-i və çıxaram buradakı 8,5-i. Yerdə qalan uzunluğu taparam. 8, 8, 17-sini çıxanda yerdə qalar 7. Yəni buradan bura olan hissə 7-dirsə, M, burada bir N yazar. M-N 7-dirsə, bu hissə 7-dirsə, demək qarşı tərəf AB kiçik oturacaqda ilə neçədir? 7 olmuş olur. Yəni cavabımız olur 11-ci sualda 7. Bunu bir növ bu tip məsələlər bərabər yanlı üçbucaqda iti bucaq 60 dərəcədirsə, deməli qarşı tərəf biz ümumi bunun belə bir qayda saxlayanda böyük oturacaq 60 dərəcə olanda, bax bu şərtə fikir verin. Bərabər yanlı trapezdə 60 dərəcə varsa, böyük oturacaq. Çıxılsın bir yan tərəf bərabər olur kiçik oturacağa. Bunu bir növ qayda kimi də yadda saxlaya bilərsiniz. Öz üçün də bu tip məsələləri həll etsəz, görəcəksiniz ki, hər zaman elə eyni olur. Yəni həqiqətdən baxın, 24-dən elə 17-sini çıxan neçə qalacaq? 7. Başqa ədədlərdə qoysaq, yenə də eyni cavabı almış olacağıq. Keçək növbəti və sonuncu 12-ci suala. Sonuncu sualımızda isə bizə deyir ki, iti bucağı 45 dərəcə olan düzbucaqlı trapesiyanın kiçik diaqonalı onu 2 bərabər yanlı üçbucağa ayırır. Kiçik yan tərəfi A olarsa, uyğunluğu müəyyən edir. Yəni düzbucaqlı trapesiya çəkək. Kiçik bucaq 45 dərəcə, iti bucaq yəni. Və deyir ki, kiçik diaqonalda böyük bucağa qarşı çəkiləndim. 2 bərabər yanlı üçbucağa ayırdı. 2 bərabər yanlı üçbucaq o deməkdir ki, buradakı tərəf bura bərabərdir. Yəni bura 45 dərəcədirsə, burada 45 dərəcədir. Buradan bura olan hissə olur 90 dərəcə. Və bitişik bucaqlar 180-i tamamladığına görə 180-in 45-in çıxanda bu hissə ümumi 135 dərəcəni verir. 135-dən də çıxsaq 90-ın yerdə qalan neçə? 45. Burada verir bizə 45. 45, 90. Bu hissədə bizə verir nəyi? 45.
Ona görə bizə deyir ki, bərabər yanlı, iki bərabər yanlı üç bucağı ayırmasın. İndi məsələni başlayaq bir-bir həll etməyə. Kiçik yan tərəfi A və A-ya qiymət verib birincisinə baxaq. Buradan bura deyir ki, 8 olar. Bura 8 olacaqsa, bu hissədə bizə neçəni verəcək? 8-i vermiş olacaq. Buradan bir hündürlük çəkərik. Üst tərəf bura A yazaq, bura B yazaq. AB 8 olduğuna görə CD də 8 olar. Çünki düzbucaqlının qarşı tərəfləri bərabərdir. 45-dirsə, bu da hündürlükdür. Onda bu hissədə bizə 45-ə vermiş olacaq. Onda bu tərəflər də 45, 45. Bucaqlar bərabər olduğuna görə yan tərəflər də bərabər olmuş olacaq. Bu hissə 8 olduğuna görə burada 8-dir. Onda burada 8 olacaq. Və bizdən nəyi soruşur? Orta xətt söhbət. Böyük oturacaq neçə oldu? 8, 8, 16. Kiçik oturacaq isə 8. Üçünün cəmini toplayıb orta xətt tapmaq üçün nə edirik? Yəni böyük oturacaqla kiçik oturacağı toplayıb 8, 8 bu böyük oturacaq. Bir də kiçik oturacaq. Toplayıb bölürdük neçəyə? 2-yə. 3-dən 8, 24, 2-yə böləndə 12. Orta xətt 12. 1-ə uyğun gələcək neçə? 1-ə B. Keçdik növbəti 2-də. Tərəf 12 olarsa. Tərəf 12 olarsa eynən həmin qayda. Artıq 8-lərin yerinə neçə yazacağıq? 12, 12 və 12. Qalan hər şey ilə eynən həll etdiyimiz kimi. Onda olacaq, böyük oturacaq 12, üstə gəl 12, 24, üstə gəl kiçik oturacaq 12. Topladıq, böləcək orta xətt tapmaq üçün 2. 36-nı 2-yə böləndə 18. 18 arada D. 2-yə uyğun gələcək D. 3-də 16. 16 deyirsə, böyük oturacaq 16, 16. 32, kiçik oturacaq da 16-nı verəcək. Eynən həmin formada həll edirik. Yəni, bir-bir daha o bir ədədləri yazmır. 8-də necə göstərdiksə, digərlərində də eyni şey alınacaq. Böyük oturacaq 32, üstəcək kiçik 16, 48, böləndə 2-yə 24. 24 arada Y variantı. 3-ə də uyğun gələcək Y. Deməli, 1-ə D, 1-ə B, 2-yə D, 3-ə də Y uyğun olmuş oldu. Bu da bizim sonuncu sualımızdır. Əlavə hər hansı bir irad və ya təklifiniz varsa, rəy bölməsində qeyd edə bilərsiniz. Umarım ki, sizlər üçün faydalı olmuş oldu. Növbəti video izahda görüşənədək, hələ ki, hələlik.